Beləliklə, Biləsuvar gömrük postunda külli miqdarda narkotik vasitənin ölkə ərazisindən tranzit keçməklə İrandan oradan isə Ukrayna aparılmasının qarşısı alınıb. Belə ki, Dövlət Gömrük Komitəsi Cənub Ərazi Baş Gömrük İdarəsinin Əməliyyat və Təhqiqat İdarəsinin daxil olan məlumat əsasında Biləsuvar gömrük postunda Ukrayna vətəndaşı Xalevski Leonidin idarə etdiyi Renault markalı yük avtomobili saxlanılıb. Dövlət Sərhəd Xidmətində əməkdaşları ilə birgə avtomobilə baxış keçirilib və baxış zamanı yük avtomobilinin qoşqusunda 560 rulon süni dəri yükünün 288 ədədinin içərisində ümumi çəkisi 304 kilogram 154 gram olan narkotik vasitə heroin aşkar edilib. Hal-hazırda həmin şəxs saxlanılıb və faktla bağlı araşdırma gedir.